Gördüyümüz bütün əşyaları ilə birlikdə 92 kvadrat metrdən ibarət tam olaraq qanuni 3 otaqlı mənzil təqdim edirəm sizlərə. Dəyərli izləyicilər, mənzilimiz şəxsi istifadə üçün ideal şəkildə təmir olunub. Təmir zamanı keyfiyyətli materiallardan istifadə olunub. Bina 15 mərtəbədən ibarətdir. Mənzil yerləşir 9-cu mərtəbədə. 2 ədəd sürətli lift var. Tam yaşayışlı bir binadır. Dəyərli izləyicilərim, mənzilimiz yerləşir Abşeron rayon Masazır qəsəbəsində. Qonaq otağından eyvana çıxış mümkündür. Prospekt yolun tam olaraq kənarında yerləşir. Məşhur MTK-ların birində. Sənəd kupçadır, kupça hazır, əldədir. Dövlət ipotekasına yararlıdır. Qonaq otağını tam olaraq sizlər üçün təqdim etdim, dəyərli izləyicilər. Qeyd etdiyim kimi, tam əşyalı satılır. İndi isə keçirik mənzilin digər hissələrinə baxmağa. Bu isə mənzilimizin əsas giriş qapısıdır. Giriş qapıdan daxil olduq, belə bir qarderob yığılıb dəhlizdə. Hamam sanuzellər tam olaraq ayrı-ayrılıqda, metlaq olan hissələr hər biri isti döşəmə. Qeyd etdiyim kimi bina tam yaşayışlıdır. Yeraltı avtodayanacağı var, geniş həyət hissəsi var. Bu hissədə hamam otağımız yerləşir. Aksesuarlarla quraşdırılıb. Hal-hazırda mülkiyyətçi, yəni ev sahibi evdə yaşayır. Qonaq otağını təqdim etdim sizlərə. İrəliləyirik. Burada detsk otağımız yerləşir. Bu otaqdan da eyvana çıxış mümkündür. Baxın, burada eyvanımız var. Masazırda mərkəzi yolun tam olaraq kənarında yerləşir mənzilimiz, dəyərli izləyicilər. İrəlilədikdə burada mətbəximizdir və burada yerləşir yataq otağımız. Böyüklər üçün nəzərdə tutulmuş yataq otağıdır bura. Qeyd etdiyim kimi tam olaraq əşyalı şəkildə satılır mənzilimiz. Bütün əşyalar hər biri qalacaq. Kupçalı mənzildir. Kupça hazır əldədir. Və sonda sizə təqdim edirəm mənzilimizin mətbəx hissəsini, dəyərli izləyicilər. Davam edirik mənzilimizin mətbəx hissəsi ilə. Gördüyümüz bu hissə mətbəximizdir. Tam olaraq mətbəx mebeli ilə təchiz olunub. Qeyd etdiyim kimi bütün əşyaları ilə birlikdə satılır. Masazırda çox gözəl, əla bir ərazidə. Prospekt yolun tam olaraq kənarında yerləşir. Geniş gördüyümüz kimi mətbəximiz var. Mətbəx mebeli, stol, stul rahatlıqla yerləşir. Döşəmə isti döşəmədir. Bu da mətbəxdən eyvana çıxışdır. Kupçalıdır, kupça əldədir. Bina tam yaşayışlıdır. Bütün kommunallar fasiləsiz olaraq verilir və yeraltı avtodayanacağı var. Ətraflı məlumat üçün buyurub əlaqə saxlaya bilərsiniz.